Navimax, sevdikleriniz daim yanınızda. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi ilə birlikdə bu gün maraqlı bir aksiya keçiririk. Aksiyada biz real qəza videolarını bu qayda pozan piyadalara göstərəcəyik. Burada ana və övladını maşın vuran hadisənin görüntüsü də var, başqa görüntülər də var. Və məqsədimiz odur ki, görək bu insanlar bu görüntülərə, bu təbliğat işinə necə reaksiya verəcək? Bundan sonra onlar dəyişəcəkmi? Cismən yox, simaca yox. Düşüncə olaraq dəyişəcəkmi? Biz bunun arxasınca hərəkətə başlayırıq. Dekabr ayının 5-də baş verib bu hadisə. Baxın, diqqətlə baxın. Biz çalışırıq ki, sizlər mənzil başına rahat və təhlükəsiz çatasınız. Ona görə də bizim sizdən xahişimiz ondan ibarətdir ki, qaydalara ciddi şəkildə yanaşın. Səhti yanaşıb, siz ola bilər bir dəfə bu yolu keçə bilərsiniz, iki dəfə keçə bilərsiniz, amma nə vaxtsa yol nəqliyyat hadisəsinin qurbanına çevriləcəksiniz. Adın nədir sənin? Hüseyn. Denən ki, burdan keçmək olmaz. Ya o keçiddən keçirsiniz, ya da bu keçiddən. Oldu, tamam, yaxınlaşın, burada baş vermiş bir yol nəqliyyat hadisəsini sizə göstərim. Baxın. Görürsünüz. Vurmanı gördünüz. Bax o da sizin kimi bir 10 dəfə, 15 dəfə keçdi maşın vurmadı. 16-cı da görürsünüz ki vurur. Yanınızda da uşaq var. Siz də burdan mütəmadi olaraq istifadə edən şəxs kimi, vətəndaş kimi tez-tez rastlaşırsınız mı ümumiyyətlə? Çox, çox. Hətta insana deyirsən ki, olmaz ki, deyir, tələsir kimi. Tələsir, bəs sən qəza şəraiti yaradırsan. Nə bilim, bu avtomobilə qəza şəraiti yaradırsan, öz canına ziyan çalırsan. Bax, 5 qat dəmir məhəccər var burada. 2, 3, 4, 5. Bəli. Və altda da yer altı keçir. Siz də bu 5 dəmirin üstündən altdan-altdan keçən adam necə bir düşüncədə ola bilər ki, bu boyda riski gözə alsın? Yəni, bu qədər artıq hasar çəkilir. Valla o insan məni gəlir, ağlı şuuru çatmır. Amma siz irad edirsiniz yerələrinə. Bəli, bəli. Piyada zolağı harada var, oradan istifadə etmək lazımdır. Piyada zolağı olmayan yerin keçmək olmaz. Bir insan həyatı sonlandırır. Ona görə də bizim sizdən bir daha xahişimiz ondan ibarət ki, qaydalara ciddi şəkildə riayət edin. Və mən sizi gördüm, siz telefonla danışa-danışa keçirsiniz. İstər-istəməz diqqətiniz də yayınır. Bu sizin həyatınız üçün təhlükəlidir. Ona görə bir daha xahişimiz ondan ibarət ki, qaydalara riayət edin. Təhlükəsiz hərəkətiniz üçün keçid mövcuddur. Keçidlərdən istifadə edin. Oldu mu? Sağ olun, minnətdarım. Təşəkkür edirik, sağ salamat, yolunuz açıq olsun. Piyada keçidi var, yeraltı piyada keçidi mövcuddur, amma siz biraz da əziyyət çəkib irəli getsəz, rahat və təhlükəsiz şəkildə yolu keçə bilərsiniz. Bu həm sizin, həm də bir daha qeyd edirəm, digər yol əkəri iştirakçıların təhlükəsizliyi üçün olduqca vacibdir.
Yəni üzərinizə düşən vəzifəni layiqincə yerinə yetirin ki, hər hansı xoşagəlməz hallar baş verməsin. Təşəkkür edirik sizə. Sağ olun. Bundan sonra hardan keçəcəksiniz? Piyada keçəcəm, mütləq şəkildə. Çox sağ olun. Bu cür qayda pozan piyadalar bir gün qəza qurbanı olur. Siz növbəti qəza qurbanına çevrilməmək üçün bax bu görüntülərdən, bu hadisədən nəticə çıxarmalısınız. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.